Rusiyada tanınmış azərbaycanlı hüquqşünas Elman Paşayev Ukraynadakı müharibədə yaralanıb. Bu barədə rusiyalı jurnalist və ictimai siyasi xadim Maksim Şevçenko Telegram kanalında məlumat yayıb. O bildirib ki, Rusiya silahlı qüvvələri ilə müqavilə imzalayan Elman Paşayev ağır yaralıdır. Müqavilə imzalayan və cəbhə xəttində olan tanınmış hüquqşünas Elman Paşayev ağır vəziyyətdədir. O, xəstəxanaya təxliyəsinin ləngidiyini bildirən mesaj göndərib və bunun qəsdən edildiyini iddia edib. İlman Paşayevin təxliyəsində köməklik göstərilməsi üçün məsələyə aidiyyəti olan hər kəsdən xahişim var, deyə Şevçenko yazıb. Qeyd edək ki, İlman Paşayev Rusiyada uzun müddət vəkil kimi fəaliyyət göstərib. Tanınmış rusiyalı aktyor Mikhail Yefremovun ölümlə nəticələnən avtomobil qəzasından sonra azərbaycanlı vəkil onu məhkəmədə müdafiə edib. Lakin Paşayev məhkəməni uduzub. Daha sonra Rusiya Federasiyası Ədliyyə Nazirliyi Paşayevin vəkillik statusuna xitam verib.